Salam əziz dostlar, salam ritim əvəzcaları. Bugün sizə tam fərqli şəkildə bir ritim göstərəcəm. Yəni, altta 8-li ritimdir. Prostat və zatak ritim də sayılır bu, yəni melizm də sayılır bu. Adətən bizim deyimimizcə, Nuridə karıxdırmaq məqsədi ilə info olan bir ritimdir, belə deyək. Göstərəcəm, sizə baxacaqsınız. Ondan sonra tam altta 8-li dönüb, standart altta 8-li bir də ifə edərsiniz. Mən göstərim bu ritim, ondan sonra başa düşəcəksiniz mənə.